Ələz bəy, prezident seçkilərindən namizədlər arasında olan adlara baxanda belə deyək, ictimaiyyət arasında heç də fikirlər bir mənalı deyil. Demək olar ki, bəziləri onları hakimiyyətə satılmış hətta deyirlər və hakimiyyəti işləmək üçün öz namizədini verdiyini söyləyirlər. Bu fikirlər nədir siz doğrudur? Mən elə sizə Kanal 13-ə bu haqda fikrimi bildirmişdim bir müddət əvvəl və demişdim ki, mən özüm fərd olaraq aktiv boykotun tərəfdarıyam, etirazın tərəfdarıyam, amma namizədliyini verənlərə də hakimiyyətə satıldı, satqındı filan kimi yarlıqların vurulmasından yana deyiləm. Mən ümumiyyətlə Azərbaycanda insanların və siyasi spektrin bir-birinə bu leksikonla danışmasının tərəfdarı deyiləm. Hakimiyyətin oyun qaydalarını qəbul edənlər var, eləməyənlər var. Oyun qaydalarını qəbul edib namizədliyini irəli sürənlər var. Müəyyən maddi rifahını yaxşılaşdırmaq üçün irəli sürənlər var. Gələcəkdə müəyyən bir perspektiv üçün irəli sürənlər var. Millətin etirazını rejimin qoyduğu qaydaların içərisində daxil olaraq daha yaxşı əks etdirəcəklərini düşünərək irəli sürənlər var. Mən namizədlərin əksəriyyətini tanıyıram. Bəziləri mənim dostlarımdır. Hamısına da hörmətim var. Yəni Allah yollarını uğurlu eləsin. Allah işlərini avant eləsin. Təki millətin etiraz səsini, təki millətin etiraz potensialını ortaya çıxarsınlar. Hələ biz bilmirik ki, onlardan hansıları qeydə alınacaq, qeydə alınmayacaq. Mənə elə gəlir ki, o 13-15 nəfərin içində də bir azca sözü olan, özü olan və mövqeyə alan adamların namizədliyini qeydə almayacaqlar. Mən elə düşünürüm. Razi Nurullayev bizim kanalımıza müsahibəsində bildirib ki, seçki elə bir məsələdir ki, burada son ana qədər kimin qalib olacağı bilinmir. Sizcə bu qanun Azərbaycanda işləyəcəkmi? Yəni, həqiqətən Azərbaycanda hələ də bilinmir kim prezident seçiləcək? Yox, o biraz ifrat, biraz pozitiv, biraz həddindən artıq özünü o politoloji təhlillərin girdabına verməkdir. Yəni, Azərbaycanda məlumdur. Azərbaycanda prezident seçkilərinin nəticəsi məlumdur. Hətta faizləri biz təxmin eləyə bilərik. Yəni, hörmətli prezident İlham Əliyev yenidən prezident kürsüsünə oturacaq. Hə. Və hətta onu da mən sizə demişəm, Kanal 13-ə keçən müsahibələrimdə demişəm ki, force major hadisələri olmasa, xarici, daxili təhdidlər, daxili etirazlar birləşməsə, və Azərbaycanda dəyişiklik rüzgarları əsməsə, İlham Əliyev hələ uzun müddət Azərbaycanın prezidenti olacaq.